Mövzumuz dua mövzusuydu. Dedik, niyə duadan məhrum olmuşuq? Niyə dua eləyə bilmirik? Dünənki gündə üç səbəb danışdıq. Dedik, bu üç səbəb olur ki, biz duadan məhrum olmuşuq. Əllərimizi qaldırıb Allahla danışmaq istəmirik. Səcdəyə gedib Allaha söz demək istəmirik. Onlardan biri duadan şirinliyi görmürük. Duanın şirinliyi əlimizdən çıxıb. İkinci, bəzi vaxtlar o halda oluruq ki, deyirik, bu halla dua uzlaşmır. Bizim bu halımız ara, dua ara. İki, yanlış fikirdir. İki, üçüncü qeyd elədim ki, insan günah edir, günahlar onun əli qolunu zəncirləyir, insan dua eləyə bilmir. Bu üç. Bugün mövzumuzun davamı dördüncü səbəb. Ki, niyə dua eləyə bilmirik? Dördüncü səbəb budur ki, ətrafın, mühitin təsiri var. Ətrafımızda olan insanlar səbəb olur ki, biz duaya şövqsüz oluruq. İnsanın ətrafında olan insanlar mənəviyyatlı insan olarsa, qəlblərində duaya qarşı məhəbbət olarsa, onların o məhəbbəti mənə də təsir edir. Siz onu müşahidə eləmişsiniz. Mənəviyyatlı insanın yanında əyləşəndə görürsən, istər-istəməz təsbih əlində zikirliksən. İstər-istəməz Allah'ı xatırlayırsan, təsbih yoxdur önündə, Allah'ı çağırırsan. Çünki onun müsbət aurası, onun təsiri var sənə. Amma ətrafımızda olan insanlar çox günaha bulaşdıqda, biz də onlarla otururuq, dururuq deyənə görürsən, biz də dualardan məhrum olmuşuq. Biz də dua eləyə bilmirik, əlimizi açıb söz deyə bilmirik. Qəlbin özünün fikri budur ki, insan özü iki amildən ibarətdir, iki amilin təsirindən ibarətdir, bu qəlbin fikridir. Qəlb belə deyir. Deyir, 50%-ni insan genetik, yəni ana-ata vasitəsi ilə xüsusiyyətlər gəlir keçir övladı. Anada bir xüsusiyyət var, atada bir xüsusiyyət var, gəlir keçir övladı. 50% oradan gəlir. Qalan 50% deyir, mühit təşkil edir. Mühitin sənə təsir var. Hansı mühitə düşmüsən, o mühitə uyğun olursan. Uzlaşırsan o mühitə uyğun. Haradasa düzsə, haradasa da səhvdir. Düzdür, mühitin təsiri var. Hatta bəziləri elə bir mühitə düşüblər deyənə ibadət edirlər. Mən bilmirəm, indi biz Çində doğulsaydıq, namaz qılırdıq, indi yoxsa yox. Mən elə bir yerdə doğulsaydım ki, orada biraz dinə qarşı məhəbbət yoxdur, ibadət edirdim yoxsa yox. Coğrafi müsəlmanıq yoxsa tapmışıq doğrudan dini. Özünüzü bir axtarın. Azərbaycanda yaşayırıq deyənə müsəlman olmuşuq, yoxsa başqa yerdə yaşasaydı biz müsəlman olacaqdıq. Sualda da verdim. Özümüzü axtaraq. Görə biz hansındanıq. Bəli, mühitin təsiri var, qərbin fikri budur. Mühit və anata genetik yoldan gəlir keçirsənə. Amma tam da belə deyil. Tam da belə deyil. Mühitin təsiri öz yerində, anatanın xüsusiyyətləri gəlir keçir. Bu, o demək deyil, elə biz o iki dənə amildən təşkil olunmuşuq. İnsanın özü də var, insanın ixtiyarı da var, qeybi yardımlar da var, Allahın köməyi də var. İnsan can atır, Allah ona kömək edir. Nə qədər biz tarixdə belə insanlar görmüşük. Ata, ana, günah əhli, övlad, amma baxırsan ki, görsən iman əhli. Ata, ana, ibadət əhli, övlad baxırsan ki, günahkar. Ata, ana ağlayır. Günlərlə mənə atanalar, analar xəbər göndərir bəzi vaxtlar ki, dua ilə övladımın vəziyyəti pisdir. Qoşulub pis insanlara günah içindədir. O qədər mənə belə ata-analar xəbər göndərir, inanın mənim sözünə. Hətta mühitin özü də görsən, yaxşı mühitdədir, yaxşı imanlı dostlar amma düşdü də. Getdi özü başqa cür insan. Həmişə belə deyil, bəli təsiri var. Amma həmişə deyim, belədir, yox, belə deyil. Mühitin təsiri var. Mühitin təsiri o insanlardır ki, zəif insanlardır. Mühit cılız insanları dəyişir. Amma ruhu möhkəm olan insanlara mühit dəyişə bilməz ki. Kim insanın ruhu möhkəmdir, mühit onu dəyişə bilməz ki, o mühiti dəyişir. Mühit o dəyişir. Gələ insan belə olsun, hara getdi nur olsun. Buradakı lampa yanır, görürsünüz. Mən bunu buradan çıxartdım. Başqa yerdə getdim, taxtım, yanacaq yoxsa yox. Yanacaqdır, lampa-lampadır. Çünki o nurdur. Biz gedə belə nur olaq. Harda olduq, nur saçaq. Harda olduq, nur saçmalıyıq. Və getdi dünyanın o başına, günah olan biri məmləkətə. Orada da nur saçmalıyam, əgər nur varsa məndə. Yoxdursa məndə, mən elə bilirəm, mənim nurumdur. Bəzi vaxtlar insan elə bilir ki, özündən də hər şey. Düşmüşük qardaşların içində ibadət edirik də, şükür Allaha.
Yaxşı qardaşlarımız var ətrafımızda. Elə bilir öz nurumuzdur. Özümüzdən də o işıq saçır. Amma xəbərimiz yoxdur ki, qardaşımın nurudur. O nur onun işığı ilə mən gedirəm. Onun işığı düşməsəydi mən gedməzdim ki. Biz çox şeyləri özümüzdən bilirik bəzi zamanlar, inanın. Amma həqiqətdə belə deyil. İnsanlar da var, böyük ruhiyyəli insanlar da var, mühiti değişir. Mühiti. Mühiti gəlir, değişir. Qurandan ayet deyirəm sizə. وَجَعَلْ لِلْمُتَّقِينَ وَجَعَلْنَا لِلْمُتَّقِينَ اِمَامًا İlahi, bizleri, bəzi bir grup insanların sözü deyil, təqvalların başçısı qərar ver, təqvalların önündə gedən qərar ver. Bu təkəbbürlü dua deyil. Bu ixlasane duadır, səmimi duadır, gözəl duadır. Yəni istəyirsin ki, məni elə qərar ver ki, həm özüm özümə nur olum, həm də başqaları üçün nur saçın. Təkcə özümü hidayət eləmiyim, özüm də hidayət olum. Qabağa gedim, insanlara da çəkim arxamca. Məni belə vəziyyətə gətir çatdır ki, biz bəzi vaxtlar özümüzü heç qalmışıq biz vəziyyətdə. O ki, qaldı insanı əlinlə tutaq aparaq. Bəli. Mühitin təsiri var, ailənin təsiri var. Bir ailə ki orada heç kəs qalxıb namaz qılmır, dua eləmir, övladı da təsiri var, övladı da dua eləmir. Bu var. Amma övlad böyük övlad olsa, ailəni dəyişər. Ailəni islah edər. Ailəni, get-gedə görərsən ki, ailə, ata, ana hamı durub namaz qılır. Amma əziyyət istəyir, lazımdır. İnsan bu şəkildə olmalıdır. Düzdür, mühit təsirini qoyur, amma diqqətli olaq. Bu dördüncü səbəb. Dördüncü səbəb sizə dedim, ətrafınıza müqayət olun. İndi ki biz zəifi, özümə deyim, yaxşı üstünə işim yoxdur, mən zəifəm. Mən zəif insan, bacarmıram. Heç olmasa yanımda, ətrafımda elə qardaşlar olsun ki, bir dənə, iki dənə, imanlı, mənəviyyatı, duaya şövq olan qardaşlar olsun ki, onlarla oturdur edeyim ki, onların abu havası mənə də tutsun, mən də dua edeyim. Xanımlar sizə də deyirəm, hamı belə, ətrafınızda o imanlı xanımlar olsun. İmanlı, zahirdə yox, doğrudan imanı var. Bir var insana elə adamlar sevir, harada görür, gəl bir dənə şəkil çəkdirək. Elə yox, onunla bir şey deyir, nüfuzu var da. Doğrudan imanı olsun, hanımlara da aiddir, kişilərə da aiddir. Doğrudan imanlı olsun, iman əhli ilə oturun durun. O cür nə insanları çəkin yanınıza. Belə insanları da atmayın kənara. Belə insanları çalışın, namaz qılmayanları çəkin ətrafınıza. Amma çalışın, orada sizə təsirin göstərməsin. Bu dördüncü səbəb. Beşinci səbəb. Niyə duadan məhrumuq? Biz elə başa düşürük ki, dua o zaman olacaq ki, biz işlərimizi həll edə bilmirik. Çətinliyə düşmüşük, orada dua edəcəyik. Biz belə başa düşürük. Bəlkə də sorğu-sual keçirsəydik, siz deyəcəksiniz, belə deyil. Mən belə bilmirəm. Amma həyatımız bunu deyir. İncimiyyəndə mənə sözündən. Biz elə bilirik ki, çətinliyə düşdük, əlimiz açılmalıdır ilahi dərgaha. Belə maşallah vəziyyət yaxşıdır. Ne çətinliyə? Özüm öz işim, əgər həll eləyə bilirəmsə, duaya ehtiyac yoxdur. Həll eləyə bilmədim dua. Məcid, xətib, bir də mənə dualı işlərimiz düzəlsin, cəmaat amin desin. Bizim fikrimiz belədir. Biz həyatımızı iki yerə bölmüşük. Özümüz həll etdiyimiz məsələlər, özümüz həll edə bilmədiyimiz məsələlər. Özümüz həll edə biliriksə, ehtiyac yoxdur Allaha. Həll edə bilmiriksə, insan, gələn onda duaya ehtiyacımız var, Allah ehtiyacımız var. Belə masayişdə nə Allah, niyə çağıram ki Allah? Yaxşıdır vəziyyət. Sağlam idim, gəlirəm burada xütbə eləməyə, niyə çağırmalıyım Allah? Amma Allahın məntiqi nədir? Quranla danışıram sizə. Ayələr deyəcəm sizə, baxın, ayələrlə ünsiyyət tapın. Çox xahiş edirəm, Quranı vərəqləyin. Görün Allah nələr deyir Quranı kərimdə. Mən ayə deyirəm sizə. Allah ayədə gör necə də yanaşma yanaşır. Buyurur, mən sizdən neymətin müqabilində iki şey istəyirəm. Allah hamısından. Bir, Allahım nə istəyirsən bizdən? Birinci istəyim budur ki, وَمَا بِكُمْ مِنْ نِعْمَةٍ فَمِنَ اللّٰهِ Bütün sizə ki neymətlər üst tutub, onu Allahdan bilir. Hər neyməti Allahdan bilir. Nə çıxdı qabağınıza? Allah verdi. Qutardı. Bir. İkinci istəyi Allahın. Ayə. وَأَمَّا بِنِعْمَةِ رَبِّكَ فَحَدِّسْ İndi ki məndən bildin neymətləri, ikinci istəyim var səndən bəndə. Nə istəyəm məndən, ya Rəbbəl aləmin? Danış, insanlara çatdır ki, bu neymətlər Allahdandır. Deyil, dilin açılsın, danış. Deyilən ki, Allah bu neyməti mənə bəxş edib, mənim özümdən deyil. İki şey istəyir Allah bizdən. Sizi tərifləyəndə deyin, əgər varımdırsa neyimsə Allah verir, mənim deyil, onundur. Bir neyməti Allahdan bilin, bu bir. İki nədir? Deyin, danışın insanlarla, ünsiyyətdə olduğunuz insanlara deyin ki, yeri düşəndə ilahı, bu neymət Allah mənə getirir. Xanım, bu neymət Allah mənə getirir.
hatırladın insanlar. Koy insanlar da o ruhiyede olsunlar. Koy insanlar dərk eləsinlər ki, onlara üstən neymətlər onlardan deyil. Hamısı Allahdandır. Hamısı Allahdandır. Özü ayəyə diqqət edirsən necədir? Və əmma bi ni'məti rabbikə. Birinci Allah neyməti deyir. Sonra Rəbb, sonra sən. Deyir, mənim sənə üst tutduğum neymətim. Ayədə ərəb dilində belə gəlir. Neymət, Rəbb, sən. Sən ara getdin? Axıra. Əvvəldə nə var? Neymət. Ortada nə var? Rəbb, Rəbb. Ortada Rəbbdir. Ondan sonra neymət gəlir bu tərəfdə insan. İnsan, Rəbb, neymət. Yəni ortada olanı gör, Rəbbivi gör. Neyməti görürsən, Rəbbivi də gör. O ortada olan daha çox yaxındır sənə. Sən neymət uzağı görürsən, yaxını görmürsən. Neymət o başladı, onu görürsən, Rəbbin qalıb, Rəbbivə baxmırsan, özünlə neyməti görürsən sanki. Allahın sözünə bax. Özün, Rəbb, neymət. Biz bax belə olur. Biz necə görürük? Biz elə neyməti görürük. Rəbbi görmürük bəzi oxlar. Bizim məsələmiz bənzir uşağa. Ata evə gələndə nəsə alır hər gün. Uşaq 2 yaşında, 3 yaşında. Uşaq qaça-qaça gəlir, atam nəsə gətirdi. Daha öyrəşib, ikinci gün qaçır, üçüncü gün qaçır. Əvvəl gətirməyəndə birinci atanı qaçıb öpərdi, üzündən, gözündən öpərdi. İndi daha öyrəşib, ata evə gələn gün qaçır əlindəkini götürür. Heç atanın üzünə baxmaq istəmir. Daha unudub ki, əsl neymət atadır. Elə bilir ki, gətirdiyidir. Bunun xəbəri yoxdur ki, ata olmasa onu kim gətirəcək? Ya, onu da Allah verib ona, düzdür. Amma Allah verməsə onu kim gətirəcək? Atanı unutmuşuq, elə bir qalıb əlində, atanın əlində gələnə baxırıq. Bizim Allahla nismətimiz budur. Allah verir, verir, verir. Mən elə verilənləri görəm, Allah unutmuşam. Allah heç xatırlamıram. Allah nə deyir? Deyir, belə olma. Məni gör, məni. Amma insanlar nə cürdür? İnsanlar başqa cürdür. Allah deyir, neyməti məndən bil. Bir, neyməti danış mənim yolumda. Danış cəmaata ki, bu neyməti Allah mənə yetirib. İki. Deyir, amma Allah Quran-ı Kərimdə başqa şey deyir. Deyir, mən bu iki istəyim var sizdən, siz başqa iş görürsünüz. Mən neyməti verirəm. Bir, siz neyinirsiniz? Quran ayəsidir. Buyurur, neyməti verən kimi, İzə ənə annə aləl insan əğrədə və nəə bi cəmbihi. Allah danlayır. Deyir, neyməti verən kimi məndən uzaqlaşırsan ki sən. Heç mən çıxdım yadımdan. Heç mənə düşünmürsən. Məni unutmusan sən. Sonra neyməti götürüb yersiz yerlərə xərcləyirsən. Lazımsız yerlərə xərcləyirsən. Mən neyməti vermişəm, mənim yolumda xərclə. Sən mənim yolumdan başqa hər yerdə xərcləyirsən, məni unutmusan. Neymətə nisbət belə olmusan. Mən qalmışam kənarda. Bu bir, ikinci ayə. Yaxud sən necəsən? Mən sənə neyməti verirəm, neyməti götürəndən sonra sən fəxr edirsən özündən. Mənə verib Allah, buna verməyib ki. Lazım olsaydı verərdi ona da. Bəzi imkanlar belə daxı. Allah mənə verdi deməklə, mən məsləhətəm. Lazım olsa sənə verərdi. Gördün, sənə verməyib. Özü ilə fəxr edir. Allah deyir, özü ilə fəxr eləmə. Bir, neyməti məndən bil ki, mənim adımı çəkər yerdə. Üç, amma insan belə deyil. Amma Allah dostları necədir, qardaşlar? Allah dostları necədir? Allah dostları, Musa peyğəmbərin danışığına baxın, İbrahim peyğəmbərin danışığına baxın. İbrahim peyğəmbər deyir, Əlləzi huvə yut'imuni və yəsqini. Bu yeməyi verən mənə sənsən, ay yarabbə aləmin. Suyu mənə sən verdin, ha. Heç olub ki, suyu içək deyə Allah, bunu sən mənə vermisən. Suyu içək deyə Allah, sən mənə, yeməyi yedin, sən vermisən. Bu çətin anlarda, bu, mən dünən bir dənə yerdə çıxış edirdim, orada bu sözü işlətdim. Dedim, biz halımız gəlib bu yerə çatıb ki, gündəlik ki, bizə pullu gəlir, ayda işləyirik, maaş qazanırıq. Məsələn, 300 manat tutaq ki, maaş gəldi bizə. Bunu şükürləməyə ehtiyacı yoxdur. Bu stabil gəlməlidir. Allahın vəzifəsi də bu 300-ü verməlidir mənə. Başqa yolu yoxdur. Birdən, o nə deməkdir, verməlidir də. Hə, birdən çətinliyə düşdük. Orada əlimizi qaldırıb, bir nəfər də görsən, gətirdi mənə, çıxartdı, bir 500 manat verdi. Deyəm, Allah sənə şükür olsun, getirdim mənə. 300 lazım deyil, 300 yetirilməlidir. Allah verməlidir mənə. 300-də şükürə lazım deyil ki, ehtiyac. 500-də lazımdır. Çünki o birdən gəldi. Bizi Allah o qədər öyrəşdirib ki, elə biz görmüşük ki, durmuşuq, səhər yeməyi tapmalıyıq, yeməliyik. Bu, Allahın vəzifəsidir, yeməyi mənə verməlidir. Birdən tapa bilməyəndə, hə, orada şükür lazımdır. Allah deyib, belə olmuyor. Allah deyib, belə olmuyor. Allah deyib, çətin anlara, duanı çətin anlara, asan anlara bölməyin. Görün, nə söz deyirəm sizə.
Bu sözleri, bunlar qabağıma çıxıb sizin hörmətinizə, mənim hörmətimə yox. Bunlara qulaq asın. Görün, nə sözlər var, Əhl-i Beytin sözlərinə baxın, ayələrə baxın. Görün, necə danışıblar bizimlə. Biz nə deyirlər bizə? Deyirlər ki, çətinliyə asanlığa bölməyin duanı. Asan, yaxşı yaşayana da dua edin, çətin yaşayana da dua edin. Və sözə baxın. Siz ki çətinliyə düşəcəksiniz, bəlaya duçar olacaqsınız, orada ki dua edəcəksiniz, o duanıza təsiri verən əvvəldə elədiyiniz dualardır ki, yaxşı anlarda ki yaşayırdınız, vəziyyətiniz yaxşı idi, yaxşı vəziyyətdə yaşadığınız duaların təsiri var o çətin vəziyyətdə olan dualara. İndi mən dua eləməsəm, 10 ildən sonra ki bəla gələcək, mən onda dua eləyəcəm, o 10 ildən sonra gələn bəlada dua eləsəm, indi eləməsəm o duam biraz çətin olacaq. Mən indidən dua eləməliyəm ki 10 ildən sonra məni nə gözləyir bilmirəm. Övladım sağlamdır, hə? Nə bilirəm, axırıcın sağlam olacaq. Elə bir xəstəliyə duçar ola bilər ki. İşim düşəcək Allaha. Qardaşlar, işimiz düşəcək Allaha. İşləyirsən indi, günün olacaq işləməyəcəksən. Evvə çölə gətirə bilirsən, vaxt olacaq gətirə bilməyəcəksən. Savadın var, elmin var, biraz yaşdaşdın, qocaldın, hafizə gedəcək. Ehtiyacım olacaq ona. İndidən dua edin. İndidən yalvarın. İndidən istəyin Allahdan. Nə istəyək? Nə deyir danışaq Allahla? Deyir, Allahla bu cür nə danış? Neymət olanda əlində danış Allahla. Nə Allah, almada bu neyməti mənim əlimdə, nə olar? Təkcə alanda dua eləmə. Almayanda dua elə ki, alanda biraz dilin, adam söz deyə bilsin də Allaha. Qardaş, mən səni heç tanımıram, sən imkanlısan. Düz deyir, səni heç tanımıram. 20 ildir qonşumsan, səni tanımıram, üzvə də baxmıram. Çətinliyə düşən kimi qəlb qapı döysən, deyərsin. Heç 20 il qapıma gəlmirdin, niyə gəlmirsən indi? Belə deyil. İndidən danışın Allahla, indidən. Yaxşıdır vəziyyətiniz, danışın Allahla. Allaha sözümüzü deyin. Deyin Allah alma. Ailə xoşbəxtçiliyiniz var, xanımdan gözəl rəftar edirsiniz. Düz deyin. Heç dua edirsiniz ki, ya Rəbbəlarım, şükür ki, mən həyat yoldaşımdan ünsiyyətim yaxşıdır. Ailələr var ki, ailələrdə problemlər baş alıb gedir. Amma mən heç şükür Allaha, ailə qurandan vəziyyət yaxşıdır. Dostum var, dua edirsən, səcdəyə qeyb dua edirsən ki, Allah, nə yaxşı ki, mən bu dostumla neçə edik ki, ki, durətsiz yaşayıram. Dua edirsiniz. Biz dua gələndə ilə dua edirik. Nəsə, əlimizə nəsə gələn dua edirik. İndidən başlayın. Hədis deyirəm sizə. Əvhəllah ilə Davud. Allah Davud Peyğəmbərə vəhiy elədi. Ya Davud, ay Davud, uzkurni fi əyyami sərraik. Yaxşı vəziyyətdə məni xatırla, hətta əstəcibə fi əyyami zərraik. Çətin anlarda mən səni tənha qoymayacağım. Amma yaxşı xatırla məni. Bir dənə qəşəng hədis oxudum. Hədisə bax. Di tuarrif iləllahi fi rəxai. Özvü çətin anlarda, o yaxşı vəziyyətlərdə özvü Allaha tanıtdır. Elə ki, yaxşıdır vəziyyətin, özvü Allaha tanıtdır. Necə ki, Allah tanıtır, yəni, yenə Allah mən varam, mən sənin bəndənəm, mən səni çox istəyirəm, mən səni neymət vermişsən deyənə istəmirəm, sən mənim Allahımsan, ona görə istəyirəm, sən gözəl Allahsan, hər şeyi mənə sən vermişsən, danışın Allahla, belə danışın. Elə bilmirəl, hər şey belə olmalıdır. Heç bu cür, indi gəldi öz məhcidə, dua eləmişdir süb namazında ki, Allah gün orta mənə nəsib elə qeyim xütbəyə qulasın. Qulaq asanlar, indi qulaq asacaq, xütbə burdan danışıram, qulaq asılacaq da. Sizə deyirəm, heç dua eləmişdiniz ki, nəsib elə mən qulaq asa bilim. İndi internetlə başqa vasitələrlə qulaq asacaqsınız, dua eləmişdiniz. Ya xətib, sənə deyirəm, özümə deyirəm, evdən çıxana dua elədin ki, xütbə eləyəcəksən, bir dua elə nəsib olsun sənə. Eləyin bu sözləri, deyin bu sözləri. Danışın Allahla. Asan olanda vəziyyət, yaxşı olanda danışın ki, səsiniz tanış olsun mələklərə. Mələklər qulaq asan etsin, bu səs tanış səsdir. Bir də var, heç danışmırıq Allahına, mələklər deyir, bu kimin səsidir, belə ki, bu vaxt deyir, eşitməmişdir, bu səs haradan çıxdı, bu kimdir, belə bizdən danışır, belə. Allahla belə danış. İmam Səccadın sözünü deyim sizə, deyir, ilahi və rəddim. Mənə o kəslərdən qərar vermə, ya. Asanlıqda, rahatçılıqda, vəziyyəti yaxşı olanda keyfdən keçirdir. Səni unudub, başı qarışıb. Amma elə ki, çətinliyə düşdü, fə yəsrəu ləkə xaddəhu. Çətinliyə düşən kim üzün gətirir, qoyur yerə və yərfəu bilməsələti iləykə biyədihi. Əlin qaldırır göyə, Allah mənə kömək elə deyir. O kəslərdən olmuyor. Yaxşı olanda vəziyyət
keyfindən keçirdir. Çətinliyə düşən kimi əllər qalxır. Deyir, ilahi imam Səhçadın sözü deyir, mən o kəslərdən qərar verməyəm. Bölməyin həyatınızı çətinliyə, asanlığa. Niyə dua eləmirik? Dərd deyirəm sizə. Ona görə dua eləmirik ki, biz bölmüş işlərimizi bir qrupunu özümüz həll edə bilərik, bir qrupunu özümüz həll edə bilmərik. Həll edə bilərik, duaya ehtiyac yoxdur. Həll edə bilmirik, duaya ehtiyac var. Həyatımız bölünüb, bizim ona görə duadan məhrum olmuşuq. Ona görə duadan məhrum olmuşuq. Və axır hədisi deyirəm sizə. Hətta Allah bir sözü nə istəyir bizdən, qardaşlarım və bacılarım? Allah deyir ki, asan vəziyyətdəki yaxşı aram yaşayırsan, vəziyyətin asandır, hər şey öz qaydasında gedir. Orada ki, məni dua edirsən, sonra çətinliyə düşəndə dua edəcəksən, bunların ikisinin də keyfiyyəti bir olsun, ha. Gör, hara gəldik, çıxdıq. Yaxşı yaşayanda belə hərdən ürək, bir var ürəksiz deyirsən, ay Allah, çətinliyə düşəndə ürəklə deyirsən, ya Allah. Deyir, çalış, yaxşı olanda vəziyyətin orada da ürəklə çağırar məni. Çətinliyə düşən kimi ürəklə çağırasan, çətinlikdə olmayanda ya Allah elə necə gəldi deyəsən, belə olma ya, mən bunu qəbul eləmirəm. Vəziyyət qəşən gedir, get səcdə edinə, ya Allah. Ay Allah, neyməti vermişsən əlimdən alma, bir. İlahi və Rəbbim, ürəklə dinən Allahım, artır bu neymətləri, bu iki. Elə ki, çətinliyə düşəndə, əlündən neymət çıxanda, daha orada ürəklə ya Allah deyəndə Allah sizin bu səmimi insandır. İşi düşəndə mənim qapımı döymürdü. Hələ işi düşdü düşmədə həmişə qapı döyən olub bu. Həmişə qapı döyüb bu adam. Allah sənə mənə o cürünə baxır. Və biz ona görə dua eləmirik. Və bu da 5. Bugün sizə dedim ki, 5-ci şərt də bu oldu ki, biz həyatımızı 2 hissəyə bölmüşük. Asan hissə, çətin hissə. Çətin hissələrdə dua edirik, asan hissələrdə dua eləmirik. Allah bizə dua eləməyi nəsib eləsin inşallah.